Hər vaxtınız xeyir dəyərli dostlar. Salamlayıq sizi gözəl bir gündə. Xırdalan şəhərindən, əla bir ərazidən, ikinci milyonerlər məhəlləsi deyilən bir ərazidən. 8 nömrəli məktəbin yaxınlığında. Təqribən 1.8 sotda tikilmiş 2 mərtəbə 4 otaqlı heyət evi çəkib göstərəcəyik sizə. Çəkişə başladıq qonaq otağından. Gördüyümüz kimi geniş qonaq otağı var evimizin. Gəlin keçək digər hissələr sizə təqdim edib. Burada yerləşir evimizin mətbəxi. Yəni birinci mərtəbədə yerləşir qonaq otağı və mətbəx. Qoşadaşla tikilib. Mərtəbələr arası monolit betondur. Gəl zəhmət olmasa göstər mətbəx hissəsində. Yaşayışda ev olduğu üçün mətbəx mebeli kombidir, radiatordur, bunlar qalacaq. Müəyyən əşyalar da qalacaq. O ki, yəni ev sahibi ilə danışıldıqdan sonra razılıq əldə olunacaq. Gəlin keçək buradan. Sanitar qovşağına baxaq. Birinci mərtəbənin sanitar qovşağı. İndi isə keçək evimizin həyət hissəsinə. Və zəhmət olmasa. Həyəti göstərək. Belə bir həyəti var evimizin. Qeyd etdiyim kimi. Dəyərli dostlar, bura evimizin həyət hissəsi. Gördüyünüz kimi həyətə təqribi 3 maşın rahatlıqla daxil ola bilir. Yəni, qeyd etdiyim kimi 1.8 sot torpaq sahəsində inşa olunub. Burada yerləşir evimizin kombisi. Evimizin ətrafına rahatlıqla keçmək mümkündür. Yerdən kürsülüdür. Belə bir ara var, yəni evimizin ətrafına dövr etmək mümkündür. Qeyd etdiyim kimi, Xırdalan şəhərində 8 nömrəli məktəbin yaxınlığında. İndi isə keçək evimizin ikinci mərtəbəsini sizə göstərim. Zəhmət qalxırıq mən evimizin ikinci mərtəbəsinə. Qeyd etdiyim kimi, mərtəbələr arası monolit beton. Gözəl də bir qiymətə satışa çıxarılıb. İkinci mərtəbədə 3 yataq otağı və sanitar qovşaq yerləşir. Gəlin burada baxaq sanitar qovşağa. Sənəd evimizin kupçadı dəyərli izləyicilər. Keçək yataq otaqlarını da göstərək. Normal ölçüdə yataq otaqlardır. Evdə işıqlandırma biraz zəif olduğundan. Qaranlıq görünə bilər. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olmayan izləyicilərimizdən xahişimiz odur. Kanalımıza abunə olsunlar ki, ilk satışa çıxan evləri siz birinci görəsiniz. Burada isə yerləşir ikinci yataq otağı. Buradan da eyvana çıxış var. Bu yataq otağından da eyvana rahatlıqla çıxmaq mümkündür. Dəyərli izləyicilərimiz, evimizin satış qiyməti 105 min manatdır. 2 mərtəbə 4 otaqdan ibarətdir. Monolit betonla. Burada isə 3-cü yataq otağı. Detsk otağı yerləşir. Diqqətinizə görə minnətdaram. Növbəti çəkilişlərdə görüşərik.